Salam dostlar. Bu gün mənim Amerikaya gələndə ilk dəfə getdiyim evə gedirəm. Bir amerikanlığın evində qalırdım. İlk videolarımdan görmüsüz yəqin ki, o saqqalsız vaxtlarım. Salam dostlar. Hər kəs salam deyirəm. Bu gün sizə Amerikada birinci çəkdiyim videonu paylaşacağım. Deməli, bugün mənim ilk günümdür Amerikada. 22 saatə yaxın yol gəlmişəm. Richard'ın evinə gedirəm bir sözlə. Richard amerikanlıdır, 68 yaşı olar. Çox yaxşı adam. Ara sıra əlaqə saxlayırıq. İndi də yenə də gedirəm, birinci pizza götürüm. Ən sevdiyim bu pizza var, Bravo Pizzeria. Oradan bir dənə Buffalo Chicken, yəni acılı toyuq pizzası götürürəm. Oradan da gedirəm, elə oradan Richard'ın evinə yaxın keçəcəyəm Richard'ın evinə. Görəs, bilmir Richard gəldiyimi. Ona görə də biraz sürpriz kimi eləyəcəm. Biraz vaxtım yoxdur, hava tam qaralınca gedib çıxmaq istəyirəm. İşim biraz çox çəkdi. Yoxsa gedib evini falan da çəkəcəydim. O həyatını çəkmək istəyirdim. Desəm çox həyəcanlıyam Richard'ı görmək üçün. Əlimdə pizzamı da aldım. Ops. Gedim görməyin. Yükək. Evet. Abi, ne yapıyorsun? Ooo! Richard nerede? İçeride uyuyor. Uyuyor mu? Bir bak işte. Nasıl? Video çekecektim onu ya. Çek video. Bak uyan. Belki ayakta bilmiyor. Hello. Do you see a dream here? You know me? I can't see you, though. That's good. How are you? Well, Mrs. Norbury. Oh, you asshole. What are you doing here? I do, man. I thought you were... I've been sick, so I won't get too close. Oh, you okay? No, just a chest thing, you know. Ah. Thank you.
dostlar. Deməli, dünən Richard'ın evində gecə saat 1-ə kimi qaldım. Kameranın zarətkası elə çəkiliş vaxtında qurtardı. Həm də ki, uşaqlar yatırdı, ev qaranlıq idi deyə video çəkə bilmədim evdə. Amma əvvəl çəkdiyim videoları zaten eyni evdə aşağı yuxarı. Buralara bir yerə qoyaram, əgər istəsəniz, baxarsınız. Deməli, Richard'dan söhbət elədi. Adam biraz söhbətçildi. Biraz da mən də bu onun söhbətləri üçün darıxmışdım deyə. Oturduq, saatlarla söhbət elədi. Mən ora getmişdim 7-8 arası, səhv eləmirəmsə. Və saat 1-də çıxdım oradan. Fərqli-fərqli mövzulardan danışdıq. Belə başa düşdüm ki, orada qalan uşaqların hal-hazırda əksəriyyəti azərbaycanlıdır. Bir neçə nəfər xarici ölkədən, səhv eləmirəmsə, Kolumbiyadan dedi gələcək, yoxsa Braziliyadan, hardansa fərqli ölkələrdən uşaqlar gələcək dedi. İstəyir ki, biraz qarışıqlıq olsun, tək bir ölkədən olmasa, amma istəyir ki, yəni fərqli ölkələrdən olsun, insanlar bir-birindən danışsınlar, bir-birindən mədəniyyət alışverişi eləsinlər. Çox yaxşı fikirdir, çünki ingilis dili öyrənmək üçün də bu evdə yaxşıdır. Orada uşaqlar çox yaxşı bilmir ingilis dilini. Bir çox problemlər də yaşayıb azərbaycanlılar tərəfindən. Təəssüf ki, bunu eşitəndə çox məyus oldum. Yəni, Richard'ın üstünə bıçaq çıxardan olub, nə bilim, qonşusunun itinin üstünə daş atan olub. Amerikada biraz elə şeylər çox pis baxılır. Bayraqlarını, qonşularının bayrağını qıranlar olub. Azərbaycanlılardan eşitmək istəmədiyim şeyləri eşitdim. Olur da, yəni, hər cürə insan var, hər cürə adam var. Amma Richard çox yaxşı insandır, yəni. Bunlara baxmayaraq yenə də adam öz insanlığını itirmir və yenə də həmin adamlara hörmət eləməyə çalışır, hörmət eləyib. Amma təbii ki, bəzi adlar dedi ki, mənə bunları dedi, konkret çıxardacağım şeydən. Yəni, bu evə yaxın gələ bilməzlər. Təbii ki, anlaşılandır, adam o, yaşlı insandır, problem istəmir. Azərbaycanlılardan eşitmək istəmədiyim sözləri eşitdim, çox belə pis oldum. Tam səmimi deyim, çox belə pis oldum. Adam bu qədər yaxşılıq eləyir və qarşılıqsız yaxşılıq eləyir, sadəcə evində qalır deyə. İnanın ki, o evdə qalan uşaqların verdiyi pulun qarşılığını dəfələrlə alırlar. Yəni, orada birincisi dil kursu kimi bir ev idi. Yəni, mən olanda elə idi, indi azərbaycanlılar çoxalıb. Mən də məsələt gördüm ki, azərbaycanlıları çoxalmasın. Təbii ki, adam istəyir ki, pul da qazansın, amma məsələ gördüm ki, azərbaycanlıları konkret biraz minimuma endirsin ki, yəni fərqli ölkələrdən də insanlar gəlsin. Bu azərbaycanlılar üçün də yaxşıdır, dil öyrənmək üçün də yaxşıdır. Çünki eyni kütlə ilə bir yerdə olsan da Azərbaycan kimi yaşayacaqsan. O yaxşı bir şey deyil burada. Həm də ki, yəni fərqli insanlar da görsün özü və orada qalanlar, yəni bütün produktları evdə olur. Adam bütün bazarlığı eləyir ev üçün və həftəlik 2 həftədən bir bazarlığını eləyir və hamıya çatacaq dərəcədə bazarlıq eləyir. Bu, yəni, inanın ki, oradakı dil kursunu kimi istifadə eləyirdim mən. Dil öyrənmək o conversation club kimi bir yerdir. Necə deyim, fərqli-fərqli insanlarla tanışırsan. Bu, elə o verdi, mən o vaxtı qalanda $600 idi. O pulun qarşılığını dəfələrlə verir. Yəni, inanın mənə verir. O evdə sən rahat şəkildə qalırsan və $600 qalırdım. Yeməyim oradaydı, içməyim oradaydı. Öyrənməyə də dil kursu, internet, Netflix orada, kabel internet orada, kabel televizor orada. Nə varsa, nə lazımdırsa hər şey evdə var idi. Bunların hamısı nəzərə alanda ev çox ucuzuydu. İndi bilmirəm qiymətini, soruşmadım tam açıq. Amma doğrudan belə məyus edici şeylər olmasa çox yaxşı yerdi oraya, çox qəşən yerdi. Məndən əvvəl mənim bir dostum olub, ondan da əvvəl onun bir dostu olub. Hal-hazırda mən tanıyıram onu, münasibətimiz çox yaxşıdır. Bizim vaxtımızda belə bir problem olmadı. Deyir ki, mənim ağlıma gəlməzdi azərbaycanlılardan belə. Təbii ki, insan olaraq baxır, amma deyir ki, mənim ağlıma gəlməzdi. Mən azərbaycanlılar deyəndə müqəddəs bir xalq kimi bilirdim. Görün, nə vəziyyəti salıb və deyir, mənim bütün qonşularım artıq azərbaycanlıları tanıyır, yaxşı tanımır. Nəsə, yəni, mən burada azərbaycanlıları pisləmək niyyətində deyiləm. Azərbaycanlıların içində 2-3 nəfər bu hərəkəti eləyib deyə bütün azərbaycanlıları
belə baxmaqları da düzgün deyil, amma bütün qonşuları bu şeylərə görə polis çağırıb. Bu da yayılır da, qonşudur da, bir-birinə deyə gedib, bəlkə də Quincy Center-ə çatıb söhbət. Yəni, istənməyən söhbətlər. Bu söhbətlərdən elədir, biraz bunun ürəyində bir aparat var, bununla danışdı, biraz mən də sizə danışım, sizi də çox yormaq istəmirəm videoda. Amma bu kişi deyir ki, bir dəfə, məsələn, bunu bilmirdim, ürəyində aparat olduğunu bilirdim, necə olub bilmirdim. Deyir ki, bir dəfə yemək yeyən yerdə, baxdım ki, boğazımda elə bil nəsə qaldı və yıxıldım. 30-40 saniyədən sonra qalxdım ki, heç nə olmayıb. Həkimə də danışdım, həkim hər şeyi yoxladı, boğazımda heç nə yox, bir şey yox, zədə yox, boğazımda heç nə qalmayıb. Dedi ki, bəs məncə sənin ürəyindəndir, ürəyin də xəstə ola bilər. Aparat veriblər buna, o 2005-ci ildə. Həftədə bir dəfə də datanı, məlumatı oxuyub həkimə göndərir. Dedi ki, birincini göndərdim, ikincini göndərirdim, hələ məlumat yüklənirdi. Ondan sonra da mən həmişə həkimə zəng edib məlumatı oxuyandan sonra onlardan danışırdım ki, nə var, nə yox da. Deyir, öyə bir də gördüm ki, qabaq qapıdan, arxa qapıdan pajarını girdi. Ambulans girdi ki, bəs biz sənə hospitala aparmalıq. Tutub bunu aparıblar ki, bəs ciddidir. Bu, birinci inanmayıb, deyir, mənim ürəyimdə problemim zədə yoxdur. Tutub aparıblar. Sən demə, bu yatan vaxtı gecə yəni, müəyyən aralıqlarla ürəyi dayanırmış. 30 saniyə qədər dayandığı vaxt olub hətta, 10 saniyə, 15 saniyə belə ürək dayanıb. Yəni, adam infarkt keçirmək həddinə çatıb. Sonra götürüb aparat qoyublar. 2 dəfə bateriyasını dəyişiblər aparatın, dayanmasın. Bir növ adamın ürəyi dayanır və işlədir. Deyir ki, yəni, bu aparatı dayandırmadan mənim ölmə ehtimalım yoxdur. O da yəni beyin ölümü falan gerçəkləşdirəndə beyin ölümü olur da insanda. Ölüm nəyə görə olur insanda? Hər hansı bir orqan fəaliyyətini dayandıranda olur. Bunun da əsas 2 dənə orqan var, ürəklə beyin. Beyin dayandıranda komaya düşürsən, ürək dayananda da zaten ölürsən. Digər orqanları bir şəkildə bərpa eləmək olur. Qaraciyər olsun, ağciyər olsun, böyrək olsun. Ürəyi də bərpa eləmək olur, amma ürəyin də bərpası bu şəkildə də yolu var. Yəqin ki, o yaşlanandan sonra da o bir şəkildə dayanacaq. Amma belə maraqlı bir şeydir. Adamın ürəyində aparat var. Mən bu qədər dərindən bilmirdim bu məlumatları. Richard'a görə yox, ümumiyyətlə, ürəyə belə aparat qoyursan, ürək daim pompalayır. Dayanmaq istəyəndə də ayarlayıblar ki, bir dəqiqədə 60 dəfə vurmalıdır. Vurmadı, vurdurur da bir şəkildə. Ürəyə qoyublar onu. Nəysə, biraz bundan danışdı, biraz öz başına gələn şeylərdən danışdı, nə bilim, həyətində ağac yıxılıb, işıqlar getmişdi. Yəni, hər mövzuda danışdı, biraz imigrantlardan danışdı. Bu, əslində, demokrat adamdır. Uşaq başlayıb ki, Trump-ı dəstəkləməyə, çünki deyir ki, Bostonun demək olar bütün otelləri imigrantlarla dolub. Yəni, imigrant bizim millətə demir, əsas imigrantlar. 4 dənə ölkə var, Latin Amerika ölkəsi. Bunlardan gələnləri sorğusuz, sualsız bıraxırlar ki, GTA kirayəsini verirlər, marşrutunu verirlər, nəqliyyatını verirlər, yeməyini verirlər, uşaqlara oxuyursa pul, o məktəb xərcini verirlər. Pulsuz şəkildə gəlirlər, yaşayırlar, kayfına baxırlar. Və bir də belə olmazdı. Kamera düşür, Bostonun yolları biraz qışdan dolayı, yəni burada qış çox uzun olduğu üçün yolları təmir eləyə bilmirlər. Təmir eləyəndə də zətən qar, duz bu yolları pis vəziyyətə qoyur. Onlardan danışdı, hansı ki o imigrantların burada çoxalmağından və burada belə gəlməyindən özü Biden-a səs verdiyinin peşman olduğunu deyir. Yəni, mən deyir ki, ağlıma gəlməzdi ki, nə vaxtsa fikirləşim ki, Trump-ın hakimiyyətə gəlməyini istəyir. Həqiqətən də mən Amerika gələndə Trump hakimiyyətdə idi. Richard həmişə söyürdü onu, baş xarabdır deyir, stupid deyirdi yəni. Amma indi deyir ki, yəni mən fikirləşirəm ki, yəni bu ölkəni ancaq Trump düzəldər. Yəni, Biden-a mən səs versəm belə, yəni peşmanım. Nəysə, yəni bu onun siyasi baxışıdır, amma mən də dəstəkləyirəm hal-hazırda. Trumpdan başqa çıxış yol görmürəm Amerika üçün. Miqrant söhbət ciddi narahat eləyir. Azərbaycandan gələnlər burada heç nədir. Əsas Latin Amerikası, Çindən gələn, Rusiyadan gələnlər məni narahat eləyir. Ölkənin təhlükəsizliyi məsələsi var. Bu ölkəyə elə hər Çindən gələn, Rusiyadan gələn girə bilməz də girməməlidir məncə. Çünki agentlər gələ bilər, nə bilim, məlumat burdan ora daşıyarlar, nəyəyərlər. Bu yaxşı bir şey deyil. Ölkə dünyanın bir nömrəli ölkəsini bu vəziyyətə qoymaqları heç yaxşı şey deyil. Biraz qiymətlərdən danışdıq, biraz mənim işimdən danışdım, mənim bu başıma gələn hadisələrdən danışdım. Hər tərəfli, hər mövzudan söhbət elədik, gözəl ayrıldıq, görüşdük, öpüşdük. Çox güman ki, çalışacağım, bir də gəlim.
Bir kişi ilə bir iki gün keçirim. Zaten burada işlərim olur. Deyirəm ki, kişi ilə biraz vaxt keçirim. Daha uzun söhbətlər olsun. Daha maraqlı söhbətlər eləyim. Videonu izlədiyiniz üçün çox sağ olun. Təşəkkür eləyirəm. Videonu bəyənməyi, kanala abunə olmağı unutmayın. Yeni-yeni videolar çəkirəm. Xahiş edirəm videonu. Videoda bəyənmədiyiniz şeyi rəylərdə bildirin. Maksimum dərəcədə bunun üzərində işləyirəm. Hər videoda deyirəm, mən professional videografer deyiləm, amma olmağa çalışıram. Professional işlər görmək istəyirəm. Əziyyət çəkirəmsə, bir balaca da çox əziyyət çəkib, sizin üçün daha professional iş görmək istəyirəm. Mütləq şəkildə rəyinizi bildirin. Sizin fikirləriniz mənim üçün çox önəmlidir. Mən bunları oxuyub, hamısını təhlil eləyirəm və onun üzərində işləməyə çalışıram. Özünüzə yaxşı baxın. Cheers.